Prezident İlham Əliyevin fərmanı əsasında qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurasının balansında yaradılan qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyi bu sahədə inkişafa xüsusi təkan verəcək. Belə ki, yeni yaradılan agentliyin funksiyaları şuradan bir sıra özəlliyinə görə fərqlənəcək. Bunu reala Avrasiya Miqrasiya Təşəbbüsləri Platforması İctimai Birliyinin sədri Azər Allahverənov dedi. Bildirdi ki, agentlikdən gözləntilər böyüdü. Agentlik elə bir mexanizm əsasında öz fəaliyyətini quracaq ki, birbaşa olaraq birbaşa təmasda olacaq ölkə başçısına və bu da həm də ölkə başçısının vətəndaş cəmiyyətinə, yəni agentlik fonunun timsalında vətəndaş cəmiyyətinə olan münasibətinin bir mübariz nümunəsidir. Mən hesab edirəm ki, yəni burada çox böyük ümidlərimiz var, çox böyük gözləntilərimiz var və müşahidə şurasının yeni heyətinə deməli təyin olunmuş şəxslər kifayət qədər ictimai nüfuzu, ictimai çəkisi olan şəxslərdir. Müşahidə şurası kifayət qədər effektiv bir fəaliyyət həyata keçirir ki, bu da nəticə etibarilə Azərbaycanda qeyri-hökumət təşkilatlarının və bütövlükdə vətəndaş cəmiyyətinin işinin daha yeni səviyyədə qurulmasına səbəb olacaqdır. Azər Allahverənovun sözlərinə görə yeni yaradılan agentlik qeyri-hökumət təşkilatlarının maliyyə məsələsini daha şəffaf və bərabər bölgülər əsasında formalaşdıracaq. Əvvəllər bildiyiniz kimi qeyri-hökumət təşkilatlarına ayrılan vəsaitin həcmi kifayət qədər az idi, yəni 5-6-7 min civarında idi və bütün təşkilatlar layihələri müsbət dəyərləndirdikdə bundan yararlana bilirdi maksimum. Amma elə təşkilatlar var ki, onlar daha böyük məbləğlərlə daha böyük işlər görə bilər və xüsusilə də indiki şəraitdə siz bildiniz ki, bu böyük qayıdış, torpaqların işğaldan azad olunması bir çox sahələrdə, bir çox islahatların həyata keçirməsində də qeyri-hökumət təşkilatlarının iştirakını təmin etmək lazımdır. Həmin o az vəsaitlə bunu etmək mümkünsüz idi. Mən düşünürəm ki, məhz publik şəxs olaraq agentlik eyni zamanda bax bu missiyanı da öz üzərinə götürməklə həm də belə bir imkanlar yaradır. Biz agentliyin tamamilə yeni bir deməli müstəvidə fəaliyyətini sərgiləyəcəyinə ümid bəslədiyimizi yəni bir növ ifadə etmiş olarıq, əgər onları bir daha dilə gətirirsə. Amma eyni zamanda burada bir məsələ də var ki, qeyri-hökumət təşkilatlarının potensiallarının artırılması tək onlara ayrılan layihələrlə və maliyyə ilə hesablanmır. Yəni çünki biz bir tərəfdən deyirik, agentliyin özünün maddi texniki bazası tamamilə yeni səpkidə qurulacaq və daha geniş imkanlara malik olacaqdır. Eyni zamanda bu qeyri-hökumət təşkilatları qarşısında müəyyən öhdəliklər müəyyən edilir. Çünki bildiyiniz kimi elə cənab prezidentin fərmanında konkret olaraq göstərildi ki, Nazirlər Kabineti layihələrin verilməsi, grantın verilməsi, grantın icrası, grant üzərində deməli nəzarətin həyata keçirməsi kimi məsələlərlə bağlı konkret qaydalar olsun. Yəni əvvəl bu qaydalar yox idi. Yəni var idi, Dövlət Dəstək Şurası tərəfindən müəyyən olmuş bir qaydalar vardı, amma artıq Nazirlər Kabineti tərəfindən bu qaydalar müəyyən olacaq. Konkret olaraq burada kimsə hansısa bir qeyri-hökumət təşkilatı, yəni özünə bir xüsusi bir münasibət bəsləməsini artıq tələb eləməyə üçün heç bir haqqı olmayacaq. Çünki ən azından qaydalar olacaq və qaydalar çərçivəsində bir çox layihələr icra olunacaqdır və layihələrin effektivliyinin artırılması həmin qaydalardan irəli gələn deməli məsələlərlə şərtlənən bir haldır. Yeni yaradılan agentlik eyni zamanda ictimai nəzarətin formalaşması istiqamətində də qeyri-hökumət təşkilatları üçün səmərəli olacaq. Bu baxımdan da agentliyin üzərinə belə bir öhdəlik qoyulur ki, ictimai nəzarətin təkmil şəkildə qurulması, ictimai şuraların fəaliyyətinin təşviq edilməsi, hansı ki əvvəlki şurada bu yox idi, amma artıq agentliyin üzərində bu konkret olaraq üzərində olan öhdəliklərdən biridir və mən hesab edirəm ki, bu da yeni yanaşmanın formalaşmasını gətirib çıxardan bir haldır. Faktiki olaraq mən elə bu sadaladığım məsələlər kifayət edir ki, biz agentliyin tamamilə yeni bir deməli müstəvidə fəaliyyətini sərgiləyəcəyinə ümid bəslədiyimizi, yəni bir növ ifadə etmiş olarıq. Qeyd edək ki, prezident İlham Əliyevin sərəncamı ilə yeni yaradılan agentliyin müşahidə şurası da formalaşıb.